Həm uşaqlar. Bu bizim dünyamızdır. Bizim bu ülkəmizdir də. Bunun içində maddə var. Ha, nüvə var. Nüvə var. Güvən, mən indi bunu adayacağım, görərsin. Bunun içində qırmızı şey var. Ona da deyilir vulkan. Vulkan o maddə qızır, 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 o patlama. O da istəyir ki, o çıxsın. Mən bunu adayacağım, görərsiniz. Baxa. Bunu yoxlaşacaq. Hayır, hayır, qarışmayacaq, mən düzəldəcəm. Hayır, möhkəm barmağını sal, hayır. Ay, sal. Qarşıdım. O nədir? O mantiyadır. O mantiyandır. Mantiyanın içərisində də? Mantiyan. Hə, qoy kənara. Bu mantiyadır. Turuncu rəngdə olan, yəni narıncı olan mantiyadır. O birisi? Mantiyadır. İndi mən turuncu yardım, o qırmızı şey görərsiniz. Yer qabığını Ömər çıxartdı. Okeanları, torpağı Ömər çıxartdı. Baxaq, baxaq. Bərk elə də. Baxın. Qalışın. Gördünüz uşaq.